değerli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanda yeni təmirdən çıxmış bir mənzil seçib sizə təqdim edirəm. Demək, bu mənzilimiz 51 kvadratdan ibarətdir. Aytac Şadlıq Sarayının yanında yerləşir. Demək, Xırdalanın çox yaxşı yeri, tam mərkəzidir. Burada belə bir sahə mövcuddur. Mebel yığmaq üçün əlverişli yerdir. Keçək otaqlarla bir tanış olaq dəyərli izləyicilər. Burada yerləşir mənzilimizin qonaq otağı, bir otaqdan iki otağa düzəlmə mənzildir. Təmir yaxşı təmir olunub, təmiz, səliqəli, gözəl təmir olunub. 6 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Binada artıq yaşayış var, bütün kommunallar mövcuddur. Ən əsası da ki, yeri çox yaxşı yerdir dəyərli izləyicilər. Binanın qarşısı açıqlıqdır, tam mərkəzdir. Parka, bağçaya, məktəbə, ailə üçün nə lazımdırsa hər bir yerə yaxın yerdə yerləşir. Buradan keçək mənzilin mətbəxini sizə təqdim edim. Mətbəxi görürsünüz, studiya deyil, ayrı-ayrılıqdadır. Yenə qeyd edirəm, gözəl təmir olunub, təmiz, səliqəli. Polu laminat olsa da çox yaxşı təmir olunub. Buradan eyvandan çıxaq dəyərli izləyicilər. Eyvanı sizə təqdim edim. Eyvan da təmir olunub. Kombini yerini görürsünüz. Mənzilin isitmə sistemi kombidir. Bütün kommunallar vaxtında verilir. Binada artıq yaşayış var. Binanın qarşısı bu cür açıqlıqdır. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Bu binada hələ ki kupça yoxdur. Qısa bir zamanda kupça da olacaq. Buradan keçək, mən sizə mənzilin yataq otağını təqdim edim. 2 otağa düzəlmə olduğu üçün yalnız bu cürə bölgü aparmaq olur. Yataq mebeli rahatlıqla yerləşəcək. Ölçüsü yaxşıdır. Və buradan da keçək, mən sizə mənzilin sanitar qovşağını təqdim edim. Yeri isti poldur. 51 kvadratdan ibarətdir dəyərli izləyicilər. Bu mənzil 49.000 manata təklif olunur. Yaxşı mənzildir. Alıb yaşamaq üçün də gözəl yerdir. Alıb kiraya vermək üçün də 300 manata bu mülkü alıb kiraya verə bilərsiniz. Bu və ya digər mənzillər haqqında daha ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Qeyd olunmuş nömrə ilə əlaqə saxlayın. Bütün mənzillər haqqında ətraflı məlumat əldə edə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.